İspanyanın Rusiyadakı səfirliyi ötən gün Qarabağdakı erməni separatçılarına yardım göstərəcəyinə dair özünün X sosial şəbəkə hesabında heç bir siyasi əxlaq çərçivəsinə sığmayan paylaşım etmişdi. Lakin Azərbaycan Xarici İşlər Nazirliyinin etirazından sonra İspanyanın Rusiyadakı səfirliyi Azərbaycandakı erməni separatizmini dəstəkləyən həmin təxribat xarakterli paylaşımı silməyə məcbur olub. İspanyanın Rusiyadakı səfirliyi ötən gün paylaşdığı yazısında 250 erməni ailəsinə maddi və sosial dəstək göstərəcəyini bildirmişdi. Lakin paylaşımda daha çox diqqət çəkən məqam Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan Azərbaycanın Qarabağ İqtisadi rayonunda gizlənən cinayətkar erməni separatçılarının qondarma bayrağından istifadə edilməsi olub. Bu rüsvayçılığa dərhal reaksiya verən Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə X sosial şəbəkəsindəki paylaşımında yazıb ki, öz ərazisində separatizmle mübarizə aparan bir ölkə olan İspanyanın qanunsuz erməni separatçı rejimini təbliğ etməsi qəbul edilməzdir. Biz bu qeyri-konstruktiv yanaşmanı qətiyyətlə pisləyirik və nəticədə İspanyanın Rusiyadakı səfirliyi yazdığı həmin rüsvayçı paylaşımını silib. Bəs İspanyanın Rusiyadakı səfirliyi yazdığı həmin o paylaşımı niyə sildi? Səbəb isə çox sadədir. Azərbaycanın beynəlxalq hüquq norma və prinsiplərinə əsaslanan haqlı mövqeyi. Xatırladaq ki, cəmi 6 il əvvəl 2017-ci ildə Katalonya'nın İspanya'dan ayrılmasına dair keçirilen referendumda 2 milyondan çox insan səs vermədə iştirak edən bölgə əhalisinin təqribən 91% onun müstəqilliyinə səs vermişdi. İspanya'nın Konstitusiya Məhkəməsi isə referendumu və sonradan qəbul edilmiş qərarları anti-konstitusyon elan etmiş, Katalonya'nın özünü idarəsi ləğv edilmiş və Katalonya birbaşa Madrid'in idarəçiliyinə keçmişdi. Bütün bu baş verənlərə o zaman Azərbaycanın Xarici İşlər Nazirliyi ölkəmizin İspanya Krallığının beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyünə və suverenliyinə hörmət etdiyini bəyan etmişdi. Öz ərazisində separatizmə qarşı ən sərt addımlar atan İspanyanın Azərbaycanda erməni separatizminə dəstək verməsi doğrusu riyakarlıq, siyasi səriştəsizlik və prinsipsizlikdən başqa bir şey deyil. Məlum olduğu kimi 2019-cu ildən etibarən Azərbaycan dünyada BMT Baş Assambleyasından sonra ən böyük beynəlxalq təsisat olan Qoşulmama Hərəkatına sədrlik edir. Azərbaycan Prezidenti İlham Əliyevin sayəsində ölkəmiz bu təsisata uğurla rəhbərlik etməklə onun beynəlxalq aləmdə nüfuzunu və rolunu gücləndirib, böyük uğura imza atıb. Dövlətimizin başçısının Qoşulmama Hərəkatının sədri kimi beynəlxalq müstəvidə davamlı və ardıcıl şəkildə irəli sürdüyü təşəbbüs və təkliflər daim həm hərəkat, həm də digər ölkələrin geniş dəstəyini qazanıb. Bugün bu gerçəyi İspanyada yaxşı anlayır. Madrid yaxşı başa düşür ki, erməni separatizmini dəstəkləməklə o, yalnız Azərbaycanla deyil, Azərbaycanın haqq işini dəstəkləyən həm də Qoşulmama Hərəkatına yüzdən çox ölkə ilə qarşı qarşıya qalacaq. Bugün İspanya başqa ölkədə separatizmə dəstək verirsə, sabah öz ərazisində də separatizm dalğasının güclənə biləcəyini biraz gec də olsa anladı və elə buna görə də yazdığı həmin paylaşımı sildi.